Qarabağ müharibəsi dövrünün Murovdağ əməliyyatında neçə-neçə Murov sinəli oğullarımız canını fəda etdi. Onlardan biri də daxili qoşunların başçavuşu Həsənov Tofiq Etibaroğlu idi. Tofiq 1989-cu il noyabrın 21-də Gədəbəy rayonunun Cəfərli kəndində anadan olub. Orta təhsilini doğulduğu kənddə alıb. 2007-ci ildə hərbi xidmətə çağrılıb. Həqiqi hərbi xidmətini başa vurduqdan sonra müddətdən artıq xidmətə yollanaraq baş çavuş adını qazanıb. Göstərdiyi xidmətləri sayəsində 26 iyun 2020-ci ildə qüsursuz xidmətə görə medalı ilə təltif olunub. Vətən müharibəsi başlayan zamandan döyüşlərə qatılıb. Murovdağ istiqamətində gedən döyüşlərdə məsuliyyət və bacarığı ilə daim seçilib. Oğlunun şərəfli ömür yolundan qürurla söz açan ana nəvəsinin də hərbçi olmasını arzulayır. Müharibə getdiyini bizə demədi. Özü könüllü getdi. Evlidir, iki uşağı var. Qızı birinci sinifə gedir. Oğlunun da 6 yaşı var. Oğlu da böyüsün, atası kimi hərbçi olsun. Atasının yolunu seçsin. Şəhidin qardaşı Təbrizdə qardaşımın yolunu davam etdirəcəm deyərək Azərbaycan ordusundan qürurla danışdı. Mən özüm də hal-hazırda hərbçiyəm. Hal-hazırda xidmət edirəm Azərbaycan ordusuna. Qardaşımla da fəxr edirəm. Fəxr edirəm ki, mən belə bir qardaşım var. O arzular ürəyində qaldı. Çox arzular var idi. Evladını məktəbə aparmaq istərdi özüm. Evladın toyunu görmək istəyirdi, o da qismət olmadı. Böyük toyunu özüm eləyirəm onun, evladların. Vətən torpaqlarının azadlığı, ana-bacıların, körpə balaların firavanlığı uğrunda canını fəda edən şəhidimizin ən böyük arzusu oğul evladının polis, qızının isə həkim olması idi. Elə bir ata idi ki, övladlarına işi çox olmasına baxmayaraq həmişə vaxt ayırardı. Ailəsinə həmişə vaxt ayırardı. Bizim bu gün alnımız açıqdır. Mən bir tərəfdən yox. Mənim qardaşım şəhiddir, yoldaşım qazidir. Mən iki tərəfli, mənə qürur verici bir hissdir. Mən fəxr edirəm ki, mənim qardaşım vətən uğrunda şəhid olub. Bizim üçün döyüşdülər, bizim üçün şəhid oldular, bizim üçün qazi oldular. Bizim sağlam yaşamağımız üçün, azad yaşamağımız üçün bizim üçün şəhid oldular, qazi oldular. Bütün Azərbaycan oğlanlarının hamısının bir amalı var idi. Qarabağı azad etmək üçün onların bir devizi var idi. Ya şəhid, ya qazi, ya qələbə. Sanki bütün bu oğlanların hamısını bir ana doğmuşdu, bir ata qazanmışdı. Bunların hamısının ağzından çıxan söz, hamısının eyni fikri, hamısının eyni hərəkətləri həqiqətən də bəzən qıraqdan baxan adamlara bu bəlkə də bicanə görsənir. Onların nə oldu bunların hamısı həqiqətən də belə idi. Hər bir əsgər danışanda, hərəkət eləyəndə hamısı bir-bir kimi hərəkət eləyirdi. Qələbəmizin də böyük, bu qələbə çalmağımızın bir səbəbi də bu oldu ki, millətimiz, xalqımız, əsgərlərimiz, hamısı prezidentimiz ətrafında sıx birləşdilər. Vətənin qəhrəman oğlu Tofiq Həsənov sentyabrın 30-unda Murovdağ döyüşləri zamanı şəhid olub. Ölümündən sonra ölkə prezidentinin sərəncamına əsasən vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medallarına layiq görülüb.